Hoş gördük sizi aziz izleyiciler. Bugün biz Respublikamızın Dağlıq rayonu olan Yardım rayonunun ən uzgar bir kəndi olan Çanaqbula kənd orta məktəbdəyik. Bu məktəb Azərbaycanın azadlığı uğrunda 1992-ci ildə qəhrəmancasına şəhid olan Azər Ağalaroğlu Məmmədovun adını daşıyır. Bu məktəbdə tikilən hər iki bina Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü, qayğısı və tapşırığı ilə tikilib, şagirdlərə tədris edilən təhsillə bağlı və məktəbdə görülən işlərlə bağlı sizi tanış edəcəyik. Əziz izləyicilər, xoş gördük sizi. Biz bugün Yardım rayonunun ən uzgar bir dağ kəndi olan Sanatbula kəndi orta məktəbindəyik və gördüyümüz kimi və gördüyünüz kimi bu dağ məktəbində, dağ kəndinin məktəbində ümumiyyətlə çox gözəl təhsil üçün şərait yaradılıb. İndi məktəbin direktoru Ədalət Ağayevi dinləyək. Olduğumuz sinif hakkında məlumat verirsen. Olduğumuz sinif məktəbin 5-ci sinif şagirdləridir. Bu şagirdlər bizim məktəbimizin ən faal siniflərindən biridir. 4 şagird, 4-ü də əla oxuyur, əla qiymətlər alırlar və rayon daxilindəki sinən yarışlarda həmişə yüksək bal toplamaqla yer tuturlar. Bugün biz Milli TV olaraq Yardımlı rayonunun ən uzgar kəndlərindən biri olan Azər Məmmədov adına Çanaqbula kənd orta məktəbindəyik. Azər Məmmədov nəzərinizə çatdırım ki, 1992-ci ildə demək, Laçının Güləbir kəndi uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Bugün onun adını yenə təkrar edirəm, daşıyan məktəbdir, orta məktəbdəyik. Çanaqbula kənd orta məktəbinin böyük tarixi var, böyük keçmişi var. Əlbəttə bu məktəbdən o vaxt oxuyanlar İndi Respublikamızın ayrı-ayrı yerlərində fəaliyyət göstərirlər, elm sahəsində məşğullar, digər sahələrdən məşğullar və bu günləri biz bu layihəmizin kənd məktəblərində, Respublikamızın ayrı-ayrı yerlərində təhsillə bağlı, təhsilin uğurları ilə bağlı Cənab İlham Əliyevin, birinci vitse-prezident Mehriban xanımın təhsilə qayğısı ilə bağlı olaraq biz layihəmizlə bu rayonun, yəni Yardım rayonunun Çanaqbulaq kəndindəyik. Layihəmizin qonağı Çanaqbulaq kənd orta məktəbinin direktoru Ədalət Ağayevdir. Ədalət müəllim, layihəmizdə sizi xoş gördük. İstəyərdik ki, bu məktəbin tarixi, məktəbin tikilməsi, iki məktəb biz burada gördük. Bunlar barədə məlumat verəsiniz. Sağ olun, xoş gəldiniz məktəbimizə. Bizi bu gəliş münasibəti ilə biz sizi təbrik edirik və məktəbin tarixi haqqında bir neçə kəlmə sizə deyim. Məktəbimiz Çanaqbulaqda ümumiyyətlə məktəb fəaliyyəti 20-ci illərin axırları, 30-cu illərin əvvəllərində evlərdə başlamışdır. Sonra məsciddə də tədris davam etdirilib. 40-cı illərin sonlarında, 50-ci illərin əvvəllərində isə yeni məktəb binası tikildi. Elə bax bu indiki məktəbin ərazisində 3 otaqlı bir bina tikilmişdi və orada məktəb ibtidai məktəb kimi fəaliyyətə başladı. 1967-ci ildə isə məktəb 8 illik məktəbə çevrildi. Həmin binanın yerində 8 otaqlı bir məktəb binası tikildi. Ondan sonra 8 illik məktəb kimi bir müddət davam elədi və 80-ci illərin sonlarında məktəb orta məktəbə çevrildi. Orta məktəbə çevriləndə istərsimə sinif otaqları çatışmadığı üçün yardımcı binada tikilmişdi və onların işçisinin köməkliyi ilə məktəbdə dərslər davam etdirilirdi. Sonra isə hörmətli prezidentimizin hakimiyyəti illərində, yəni 90-cı illərin sonlarında və 2000-ci il əvvəllərində məktəblər yeni məktəb binanın tikintisi ilə əlaqədar olaraq 2005-ci ildə yeni böyük bir məktəb tikildi. Əzaz Məhvən, yeni Azərbaycana yeni məktəb, Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanımın təşəbbüsü ilə yeni Azərbaycana yeni məktəb layihəsinə başlandı və o layihə əsasında 9 otaqlı yeni bir bina istifadəyə verildi. Sonradan isə müəyyən səbəblər nəticəsində bizim kəndimiz həm sürüşmə zonası, həm də zəlzələlər də baş verir. O məktəbdə çatlar əmələ gəldi, çatlar dərs keçməni o da çətinləşdirdi və yenidən bir layihə ilə yenə modul tipli
məktəb layihəsi quruldu və indi oturduğumuz bu məktəb binası 2019-cu ildə tikilib istifadəyə verildi. Əvvəlman, nə qədər uşaq oxuyur burada sizdə? Son vaxtlar kənddən köçmələrlə əlaqədar uşaqların sayı azalıb, amma demək olar ki, orta hesabla 50-55 nəfər arasında hər il şagirdimiz olur, uşaqlar məktəbi qurtarır. Uşaqların az olmasına baxmayaraq, hər il orta məktəbi qurtaran 4-5-6 nəfər şagirddən 2-3-i ali məktəblərə qəbul olur. Hər il. Hər il. Hər il demək olar ki, elə vaxt olub, 2 uşaq qəbul olub, yəni 3 uşaq qurtarıb, 1-i qəbul olub. 4 uşaq qurtarıb, 3-i qəbul olub. 7 uşaq qutarıb, 4-ü qəbul olub universitetlərə. Bu cür bu formada qəbullarımız var. Yəni, oxuyan uşaqların yardan çoxu universitetlərə qəbul ola bilirlər. İndi hazırda bu ilki 11-ci sinifdə oxuyan şagirdlərimiz də var. Yəni, 7 uşaq oxuyur 11-ci sinifdə. Onun 4-ü yaxşı qiymətlərlə oxuyur və biz əminik ki, 4-ü də universitetə qəbul olacaq. 70-ci illərin, elə 77, bax belə 77, 76, 77-ci illərdə mənim yadıma gəlir, Respublika Ali Məktəblərinə qəbul üzrə Yardım rayonu 3-cü yeri tuturdu. Bu az faiz deyildi, bu böyük bir nailiyyət idi. Bugün o ənənə sizsə baxdaq. Elə indi də Yardım rayonu üzrə şagirdlərin sayı az da olsa, qəbul faizinə görə az deyil. Yardım yenə qabazlı sıralardadır. Qabazlı sıralardadır. Sayına görə, faiz tərkibinə görə, ümumi sayına görə, faizinə görə. Yəni, qutaran uşaqların qəbul olma faizinə görə yardımlı rayonu yenə də qabazlı yerlərdədir, arxada deyil. Deyil. Rəzmə, bilirsiniz ki, ölkə başçısı Cənab İlham Əliyevin bütün sahələrdə çox uğurlu siyasəti, çox uğurlu böyük işlərlə yanaşırlar. Onun təhsil sahəsində böyük islahatlar həyata keçirdi və ümumiyyətlə təhsil regionlaşma yəni baş verdi. Əvvəllər tutaq ki, təhsilə ayrıca bir maarif təhsil şöbəsi baxır, indi artıq regionlar. Bax, sizin bu regionlarla, sizin yəni ki, əlaqələriniz, yəni regionlar indi təhsili, yəni təhsillə bağlı olaraq müraciət edirsiniz, sizin üçün nəsə müraciətinizə cavab verir. Regionlar yarandan sonra təhsildə müəyyən irəliləşlər baş verir. Əlaqələr güclənib. İndi həm də əlaqələrin bir zamanı da var, bu internetin olması, internet əlaqələrinin olması əlaqələri gücləndiribdir. Və tez-tez region təhsil idarəsinin əməkdaşları ilə məktəblərin əməkdaşları arasında görüntülü zənglər olur. Tez-tez. Həftədə, iki həftədə, bəzən lap tez baş verir. Bu da təhsilin istərsəməz daha yaxşı irəliləməsinə təhsil edən ən mühüm amillərdən biridir. Bu dərslik məsələdir. Məsələn, dağ kəndidir, Uzqar dağ kəndidir. Dərslikdə təminat demək olar ki, yaxşıdır. Düzdür, müəyyən çatışmamazlar olur, amma elə bir çatışmamazlıdır ki, o təhsilin inkişafına təsir eləyə bilmir. Yəni, dərslikdə təminat əslində 100% də demək olar. O formadadır. Biz belə bir sual verək. Yəni, əvvəlki illərlə, tutaq ki, 70-80-ci illərin təhsili ilə bu illərin təhsili, müstəqil dövrün təhsili arasında bir fərq görürsünüzmü? O, həmin illərdə, 80-ci illərdə kitab satışmamazlığı çox idi. Mənim öz yadıma gələn də var da, məsələn, sinifdə 8 uşaq varsa, 2-sinin, 3-sinin kitabı olaydı, 4-ün kitabı olaydı, qalanların kitabı olmaydı. Çünki onda kitab satışləndi. Valideyn özü gedib almalıydı. Kimsə haradasa ala bilirdi, kimsə ala bilmirdi ki, uşaq kitabsız qalıydı. Sən amma onda bir şey yaxşı idi ki, bir kitabdan 3 nəfər rahat istifadə edə bilirdi. Uşaqlar, yaxın, məsələn, yaşayan uşaqlar istifadə edirdi. Amma indi hərisənin öz kitabı var. Hərisənin öz evində oturub rahatsa öz dərsliyi ilə məşğul ola bilir. Nəyə ehtiyacınız var? Bax, bu təhsillə bağlı. Çətinlik elə o binanı, o köhnə binanın təzədən istifadəyə verilməsi. Cəmi 8 otaqlı təzə binadır, amma orta məktəbə ən azından 12-14 otaqlı bina lazımdır. Biz sizə Milli TV olaraq təşəkkür edirik. Əziz izləyicilər, biz bu məktəbdə doğrudan da çəkiliş zamanı həm məktəbin uğurları ilə, həm məktəbdə yaradılan şəraitlə tanış olduq və məktəb direktorunun dediyi kimi belə bir yüksək təhsilin olduğu, təhsilin təşkil olunduğu məktəbdə xırdaca bir tikintiyə ehtiyac var, köməkli ehtiyac var və biz yenə də yəqin ki, xanım, birinci prezident Mirvan xanım Əliyeva və cənab prezidentin rəhbərliyi altında bu məsələlər də öz əlini tapacaq, çünki onların qeyd etdiyim kimi təhsilə qayğısı böyükdür. Rəhmət müəllim, çox sağ olun, təşəkkür edirəm. Sağ olun, var olun.